Okudum Kur'an-ı Kerim'den Allah Teala müminlere hitap edir. Ya eyyühellezine amenu. Ey müminler, ey iman getirenler. Udhulu fissilmi kaffe. Kamil İslam'a dahil olun. Qəribədir ayenin zahirine baktıkta Allah müminlere Müslüman, kamil Müslüman olmağı emredir. Necə ola bilər? Bir insan iman getirir Allah'a ve onun peygamberine, elbette mümin Allah ve onun peygamberine ve gönderdiği hüccetlere, gönderdiği kitaplara iman getirir, ona deyirlər mümin. Ama bu etikadda, bu imanda olan insanlara Allah tekrar hitap edir ki udhulu, dahil olun fissilmi kaffe, kamil İslam'a, yani kamil Müslüman olun. Sonra buyuruyor ve la tettebi'u hutuvati'ş-şeytani innehu lekum aduvvun mubin. Şeytanın iziyle gitmeyin, adımlarıyla adımlamayın. İnnehu lekum aduvvun mubin. O açık aşkar sizinle düşmandır. Burada mesele biraz farklıdır. Bu ayenin tefsirine nazar salsaq, muhtelif məzmunda, yani izahlar verilip məsumların kelamı ilə burada iman neden, kamil İslam nedir, neden söhbət edir, ama biz bir mövzu hakkında danışarıq, yani bir izah hakkında danışarıq ki kamil mümin necə olmalıdır? Allah burada insanlara neyi demək istəyir? Əlbəttə o izahı biz Peygamber ve onun Əhl-i Beytinin kelamı ilə izah edəcəyik. Bilirsiniz, burada söhbət, problem, belə deyək, narahatçılıq, dinsizliklə değil. Allah bizi dinsiz, yani İslam'dan uzak olmaqda ittiham etmir veya haberdar etmir. Burada məqsəd dinimizi öz hayatımızda yaşatmağından söhbət gedir. Yani Müslümanam, indi deyiləcək, namaz kılırsan, bazen oruç tutursan, mümin xitab olunanda ya eyyühellezine amenu udhulu fissilmi kaffe, yani ey iman getirenler, ey namaz kılan, ey oruç tutan, ay həc qılan, ay xums zəkatın verən, bunlar bütövlükdə xitabdır. Dahil olun kamil İslam'a. Burada bəzən olur ki namaz da qılırıq, oruç da tuturuq veya Allah'ı da tanıyırıq, Peygamberi de tanıyırıq. Ama İslam'ı öz hayatımızda tətbiq edə bilmirik. Namazı qılırıq, ama namazın təsirlərindən yan keçirik veya onu muhafize edebilmirik. O namazı verilen savabını heç etmiş oluruz. Müəyyən günahlarla, müəyyən əməllərimizlə. Odur, bu ayə bizim için bir çağırış değil, deyərdim ki, bir xəbərdarlıqdır ki, insanları İslam'dan istediğimiz şeyleri götürüp diğer şeyleri kenara atmakla, yani bu işe göre bizi haberdar edir ki bazen görürsünüz insanlara lazım olan şey, mesela görürsünüz bir neçə qayda kanunlar var, emirler var, ona hansı sərf edir, onu götürür, diğerlerini koyur kenara. Mesela pulu var, serveti var, imkanı var, həc qıla bilər, namaz qılır, ama həcci koyur kenara. Ondan belə deyil. Niye? Pulu çok çıxır. Bakın. Veya namaz qılır. Xums məsələsine gələndə görürsünüz o şeyi istifadə etmirik. Onu koyuruq kenara. Namazdan istifadə edirik, qılırıq. Çünkü o bize sərf edir. Bize uygundur. Ama həcc sərf eləmir. Niye mən bu kadar? Şeytan der ki bekar qalmısan, öz ibarəmizdən desək, aparıb o neçə min pulu, hələ bir iki adam da sənin ətrafında düzəldir, o sözü ifadəni işlədən filan qədər pulu aparıb ərəblərə verirsən.
Bakın bu şey sərf eləmir ona, onun maddi maraqlarına ziddir. Ama diğer şeyler, hansı şeyler sərf edir veya diğer formada. Görürsünüz insan var, Allah'ı tanıyır, Peyğəmbəri tanıyır və eşidib əxlaqlı olmaq lazımdır. Əxlaqlıdır. Ama namaz kılmır, oruç tutmur. Görürsünüz bu şey ona sərf edir, ona uyğundur. Diğer şeyler sərf etmədiyi üçün onu götürür, diğerlerini boşlayır. Belə bir əxlaq elmində belə bir ifadə var, İslam paket kimidir. O görürsünüz bir şeyi paket şeklinde götürür size. Orada artık birini götürür. Mesela böyle sade ifade indi muasir dövründen dese, görürsünüz bir internet paketi götürürsünüz. Ne bileyim yarım saat pulsuz danışıq, ne bileyim bir aylık internet paketi, ne bileyim muhtelif formada ne bileyim neçə dəqiqə ölkə daxili danışıq. Bu şeyi götürəndə deyə bilmirsən bu ölkə daxili danışığı istəmirəm. Veya internetin müəyyən hissəsini deyə bilirsən, bilmirsən. Mümkün deyil deyəsən. Çünki o paketi sənə verir. Deyirlər ki, İslam dini də, yəni İslam da belə bir paket kimidir. Onu yarısını götürəsən, yarısını götürməyəsən mümkün deyil. Gərək bütövlükdə onu əməl edəsən. Bütövlükdə əməl etmək də o demək deyil. Allah nəyi Qur'an-ı Kərimdə vacib edib, gücün çatdı çatmadı əməl edəsən. Xeyr. Elə bir qaydada Allah qoymayıb. Hansı vəzifə sənin üzərinə düşürsə, onu etməkdə məcbursan. Yəni o paketi götürməlisən. Da o sənin xoşuna gəldi, gəlmədi, yox. Ya pulun çox çıxar, çıxmaz. Yəni bu məsələ bitmir. Məsələn, Ramazan ayı gəlir, hamı oruç tutur. Ramazan ayında məsələn namaz qılır, oruç da tutur. Ama öyle insan var xəstədir veya səfərdədir. Allah deyir bunu səndən buna xaric edir. Allah özü istəmir bəndəsi əziyyət çəksin. Ama o şeyler ki sənin öhdəndədir, deməli sənin ona qüdrətin və gücün çatar ki onu icra edəsən. Allah deyir o məsələdə diqqətli ol. Fi silmi kaffə, kamil müsəlman olmaq, kamil İslam'a daxil olmaq bu məsələdir. Yəni, yenə deyirəm, izah edib, sadə dilə deyim. Hansı şey mənə narahat edir, xoşum gəlir, yoruluram, əziyyət olur, onu götürüm, onu götürməyim. Bu məsələ kamil müsəlmançılıq deyil. Yəni, indi deyiləcək hədislər, o müminin bir gözəl xüsusiyyəti, təbəqəsi var. O təbəqəyə gedib yetişə bilmirsən. Axsayırsan müəyyən məsələlərdə. Şeytan səni aldadır müəyyən məsələdə. Şeytan səni qorxudur müəyyən məsələdə. Bu ayə hətta bizi bunu bəyan edir ki, İslam yalnız məsciddə deyil. Məsciddə mömin olmağa nə var? Hamı dəst namazını alır, gəlir səcdəyə, rükü, səcdə, namazını qılır, ruhaniyə qulaq asır. Hamı burada artıq əski hərəkət edə bilmirsən ki. Üzr istəm ifadəmə görə söyüş söyə bilmirsən, nalayıq hərəkət edə bilmirsən. Çünki məsciddə müəyyən şeylərdən ehtiyat edirsən, həya edirsən. İnsanlardan, nə bilim, Allah evində müəyyən qədər həya edirsən. İslam deyir, xeyr. Müsəlmançılıq tək məscidin içində olmamalıdır. Qoy müsəlmançılığı bazarda da tətbiq edəsən. Görürsünüz, əlbəttə hamıya aid deyil. Hətta bəzən görürsən, məsciddə ehtiram etdiyin mümin bazarda alver edir, satıcı kimi işləyir, fərqi yoxdur, nə işdə işləyir? Elə kobud, elə bir, belə deyik, iyrənc zarafatlar, elə ifadələr işlədir. Adam dəhşətə gəlir, namaz qılan necə bu cür söyüş sözləri və ya digər iyrənc sözləri ifadə edə bilər? İslam bizə ona deyir ki, fissilmi kaffə, yəni məsciddə necə varsan, bazarda da elə. İslam deyir, dildə necəsən, necə danışırsan, ailədə də o cür ol günəm, cəmiyyətdə necəsən, ailə daxilində də o cür ol günəm. Yox, ailədə necə gəldi, hərəkət edirsən, kənarda olursan, belə kamil mömin dindar.
ailədə heç bir ədalətə, haqlı, heç bir şeyə riayət eləmirsən, belə deyək, uşağınla bir cür kobud davranırsan, xanımı bir cür söyüb, döyürsən, vurursan, nə bilim, və başqa işlər. Evdə bəzən görürsünüz, heç namaza da diqqət, vaxtında diqqət eləmirsən və digər işlər. Yəni, Allah deyir ki, necə cəmiyyətdə, məsciddə, ziyarətdə necə olursan, evində də o cür olur. Küçədə mərhəmətli olmalısan, cəmiyyətlə mərhəmətli davranmalısan, insanlarla ədalətli ünsiyyətdə olmalısan. Bunu istəyir. Fissilimi kaffə, yəni budur. Bir yerdə bir cür olasan, məcbursan bir neçə saat özünü idarə edəsən, amma başqa yerdə daimi müdara etdiyin, oturduruq etdiyin adamlarla, nə bilim, ailədə, qohumlarla ki, daima ünsiyyətdəsən, nə qədər özünü gizlədə bilərsən? Axır bir yerdə belə deyək, o sənin eybəcər hərəkətin, davranışın bir üzə olunacaq, görükəcək. Nəticə etibarı ilə İslam bizə deyir ki, o yarım saatı necə olursan, özünü göstərirsən məsciddə və ya biri ilə görüşəndə, cəmiyyətdə də o cür olur. O yarım saatı məsciddə möminlər bir-biri ilə necə ünsiyyətdə olursunuz, xoş, əxlaqlı, bəli, xeyir, Allah razı olsun, maşallah, bu ifadələri işlədirsən, çöldə bayırda da o cür olur. Yəni, olduğu kimi ol, Allah səni necə yaradıb, səndən nəyi istəyir, necə olmağını istəyir, o cür ol, o cür hərəkət et. Bir məmləkətdə bir salih, bir də Əmin adlı ləqəbdə insan var idi. Deməli, həmən salih olan adam ticarətçi idi. Salih əməl sahibi olan adam, bu cür ləqəblə tanınan adam ticarətçi idi. Yazırlar ki, namazda daima səcdələri üzün uzadı, oturan yerdə təsbih ilə zikr etməyi və bu cür hərəkət, yəni belə deyək, özünü elə nümayiş edirdi ki, bu kamil bir mömindir, müsəlmandır. Amma tərəzidə vururdu, işçisi ilə çox sərt, kobud tərzdə davranırdı və sair. İnsan borc verdiyi adamları çox sıxma boğmaya salırdı, çox əziyyət verirdi. Cəmiyyətdə həmən insanlara xəcalat verirdi, çəkmək üçün zəmin yaradırdı, şərait yaradırdı. Amma namazında çox belə uzun uzadı namazı, oruç tuturdu, belə bu məsələlərdə diqqətli idi. Digəri tək çox ibadət edirdi, cəmaatla ibadət etmirdi. Həm də çox gözə görükmürdü. Onun çox ibadət etdiyini insanlar görmürdülər. Tək-tük insanlar bilirdilər. Amma çox halal, diqqətli, insanlarla ünsiyyətdə mülayim, gözəl əxlaq sahibi idi. Amma cəmiyyətdə həmən o salih ləqəbli şəxs daha imanlı görükürdü. Gəllər abidə bir alimə sual elədilər ki, bu şəxs bu cür ibadət edir və digəri bu tərzdə hərəkət edir. Hansı imanlıdır burada? Alim dedi ki, Əmin adlı ləqəbli şəxs daha imanlıdır. Çünki əgər bir namaz, çünki Qur'an-ı Kərimdə buyurur ki, namaz insanları çirkinliklərdən və pisliklərdən uzaq edəcək, təmizləyəcək. Əgər bir namaz alim dedi ki, insanları nə qədər uzun uzadı səcdə də olsa, avazla, gözəl şəkildə ibadət eləsən də, amma onu pislikdən çəkindirə bilmirsə, yayındıra bilmirsə, o namazın ona heç bir faydası olmayacaq. O kamil müsəlman ola bilməz. Abid dedi. Budur. Biz möminlər də gərək bu məsələdə çox diqqətli olaq. Mömin necə olmalıdır? Bəzən görürsünüz, danışırsan namazdan, filan məsələdən, bilirəm. Və ya orucdan danışırsan, bilirəm. Xumsdan danışırsan, bilirəm.
Zəkatdan danışırsan bilirəm. Ədalətdən danışırsan bilirəm. Hər şey bilir. Qur'andan danışırsan, neçə dəfə Qur'an oxumuşam, bilirəm. Filan ayədən danışırsan, bəli, Qur'anda eşitmişəm, bilirəm. Amma itaat yoxdur. Qur'an nə deyir? Müminlər bu cür olacaq. Səmi'na və ətə'na. Eşidəcəklər, eləyəcəklər, itaat edəcəklər. Onu əməl edəcəklər. Yox, eşit, əməl eləmə. Eşit, ona icra eləmə. Onun nə kimi faydası insanlara ola bilər? Nə kimi xeyri ola bilər? Deməli, kamil mümin kimi ola bilmərsə, müminin sifətini Allah Qur'an-ı Kərimdə buyurur ki, onlar bu cür ola, səmi'na və ətə'na. Onlar eşidənlər eşitdiklərinə də iman gətirir. Bilmək kifayət deyil. Belə bu nə edirsən bilirəm, bilmək kifayət edəmir. Gərək insanın əməli ola bildiyi şeyə əməl edə, bildiyi şeyə əməl etmədikdə o bilməyin insana heç bir xeyri yoxdur. Qur'an deyir, onlar yüklənmiş dörd ayaqlı heyvanları hətta onlardan da aşağıdırlar. Bilməyi gərək tətbiq edərsən. Əgər bir həkim savadlı ola, amma o savadını cəmiyyətdə tətbiq eləməsə, o cəmiyyət onun savadından fayda aparmasa, o həkim kimə lazımdır? Bir müəllim cəmiyyətə xeyir verməsə, təhsil verməsə, nə qədər savadlı da olsa, onun kimə xeyri var, kimə faydası var? Gərək insan hər nə bilirsə yaxşı şeylər, ona gərək itaat edir. İmam Ali aleyhisselam buyurur ki, Ya'ti alən nas zamanun la yabqa minəl İslami illa ismuhu. Bir zaman gələcək ki, insanlar elə bir zaman gələcək ki, insanlardan İslam adı olacaq, amma özü olmayacaq. İslamdan bir əsər əlamət qalmayacaq. Hamı deyəcək müsəlmanam. Üzr istəyirəm, araq içən də deyir müsəlmanam. Namazı məsxərə edən də deyir müsəlmanam. Namaz qılanı məsxərə edən də deyir müsəlmanam. Həc qılana məsxərə edən də deyir müsəlmanam. Zina edən də deyir müsəlmanam. Söyən də deyir müsəlman. Kimi dindirsən? Bir kəlmə la ilahe illallah Muhammedur Resulullah sözün dedi. Elə bilir ki, mən müsəlmanım, məsələ bununla bitir. Amma Əmirul Müminin Həzrəti Ali aleyhisselam buyurur ki, İslam olacaq, İslam adı olacaq, amma İslamın özü olmayacaq insanlar arasında. Bəzən görürsünüz, bu zamanı elə yaşayırıq ki, inanın, bir çox şeylərdə açıq biz də görə bilirik. Allah bizi o zümrədən qərar verməsin. Müsəlmançılıqdan danışırıq və ya dünyanın pisliyindən danışırıq, dünyanın insanların aldatmasından danışırıq, xəyanətdən danışırıq və digər işlərdən danışırıq, amma onu tətbiq etmirik. İslamın sadəcə bir maketi qalıb, bəzən elə görürük. Həzrət buyurdu ki, Qur'an mövcud olacaq, yəni Qur'andan bir əsər əlamət qalmaz, amma Qur'anın yazıları qalacaq. Qur'anın yazıları qalacaq, yəni Qur'ana əməl olunmayacaq. Qur'anın hansı əmr ayələrindən və ya qadağa olunmuş ayələrindən danışılar, insan üçün bir bəhanə tapacaq. Vəziyyətdən çıxış üçün görürsünüz bir bəhanə tapacaq ki, özünü haqlı qazandırsın. Haqq olduğunu, belə deyək, sübut edəsin. Həzrət Ali aleyhisselam yenə buyurur ki, məscidlər abad olacaq, amma insanlar o məscidlərdən hidayət ola bilməzlər. Məscidlərdə hidayət olmaz. Nə qədər insan var bu qəsəbədə, bu rayonda? Gözəl bir məscid, səliqəsi, istiliyi, hətta deyərdim ki,
Bəzən evlərimizdə bu cür istilik, şərait olmur, tətbiq edə bilmirik, yarada bilmirik. Allah bu neməti bizə verib. Bəyəm bir Allah'da bu qədər namaz qılan var, bu qədər ibadət edən var. Deməli, zaman gəlib yetişib bir nəfər günahkar idi, bəlkə bunu danışmışam, cavan idi. Gəldilər Həzrət Peyğəmbər Əkrəmə, dedilər ki, bu cavan çox günah edir. İbadət əhli idi, amma günahkar idi. Həzrət Peyğəmbər ona nə dedi? Dedi, ona deyin, çalışın, məscidə çox getsin, cemaat namazında iştirak eləsin. Deməli, məsciddə cemaat namazında cavanın hidayət olunması üçün fürsət var, şans var. Məscid var, amma insanlar hidayət olmaq istəmirlər. Məscid abadlaşır, amma insanlar hidayət olmaq istəmirlər. Həzrəti Əmirul Müminin buyurur ki, fitnə onlardan çıxar, həmən bu, belə deyək, dövrün, zamanın insanlarından çıxar və həmən fitnə də yenə onlara tərəf qayıdacaq. Bu hədis bizə demək istəyir ki, şəkil var, maket var, amma ruh yoxdur. Mənəviyyat yoxdur. Bəzən namaz var, amma namazın insana təsiri yoxdur. Oruc var, hansı ki oruc insanın nəfsinin kökünü kəsmək üçün ən gözəl olan müalicələrdəndir. Amma o orucun ona təsiri yoxdur. İnsanın mənəviyyatına heç bir təsiri yoxdur. Digər bir hədisdə Əmirul Müminin buyurur ki, agah olun, İslam təslim olmaqdır. Yəni, hər bir şeyi Allaha təslim edirsən. Allah, məni yaradmısan, mən səninəm. Bu hədisi çox demişəm. Əmirul Müminin İnnə lillah və innə ileyhi raciun ayəsinin təfsirində deyir ki, hələ o İnnə lillah əvvəlki ayənin o əvvəlki hissəsi var. İnnə lillah, biz Allah'ınıq. Bu kifayətdir ki, heç nə insanın deyil. Hələ insan özü Allah'a məxsusdur. Nəinki evi, eşiyi, maşını istədiyi vaxt ala bilər əlimizdə. O da mümin gərək, müsəlman gərək özünü Allah'a təslim edə. Hər şey hazır ola. Bir gün övladımı da əlindən ala bilər. Bir gün evimi də əlindən ala bilər. Bir anın içində yanıb kül ola bilər. Bir gün sağlamlığımı da əlindən ala bilər. Hər bir şey əlimdən ala bilər. Amma buna hazır olmalıyıq biz. Bunun üçün narahat olmamalıyıq. Narahat onun üçün olmalıyıq ki, İlahi və Rəbbi dua elə ki, mənəviyyatımız əlimizdən getməsin. İmanımız əlimizdən getməsin. O el arasında vicdanımız, kişiliyimiz əlimizdən getməsin. Buyurur ki, İslam təslim olmaqdır. Təslim olmaq yəqindir. Gərək insanın bir şey yəqini ola ki, təslim ola. Yəqinin ola ki, Allah var, Allah bunun mükafatını verər, bu olduğum şeylər əlindəki bu nemətlər var, bunlar hamısı Allah'a məxsusdur. Buna yəqinin olası, gərək təslim olasan. Söykəniləsi bir yerin ola ki, gərək söykəniləsən, özünü söykəyəsən. Boş yerə hara söykəyə biləsən özünü? Əmirul Müminin buyur ki, yəqin də təsdiqdir. Yəni, təsdiq edirsən ki, Allah var, mükafatı da, cəzanı da verən Allah'dır. Mənim buna təsdiqim var. Yəqin edirdim, indi təsdiqdən söhbət gedir. Yəni, yəqin də təsdiqdir Əmirul Müminin. Təsdiq iqrar etməkdir. Təsdiq edirəm, Allah var, sonra deyirəm ki, dilimdə, qəlbimdə təsdiq edirəm, sonra dildə deyirəm ki, la ilahə illallah, Allah'tan başqa Allah yoxdur. İqrar edirəm, dilimlə deyirəm, danışıram.
İqrar öhdəlikdir. Əmirul Müminin buyurur ki, elə ki dedin Allah var, namaz var, oruc var, həc var, əmr bi məruf var, valideyni ehtiram etmək var, qonşuluq haqqını aradan aparmamaq var, insanların haqqına riayət etmək var. Bunları ki elə iqrar elədin, bu bir öhdəlikdir artıq sən üzərində, bunu icra eləməlisən, namazı qılmalısan, orucu tutmalısan, xumsu verməlisən, ata-anava yaxşılıq etməlisən, böyüklərə ehtiram etməlisən, ailənin qədir qiymətini bilməlisən. Öhdəlik isə əməldir, sonra bunu icra etməlisən. Namazı qılmalısan dediyim kimi, artıq əməldir. Yəni bu əməl, bu şeylər olmadıqda biz silmi kaffədən danışa bilmərik, kamil İslamdan danışa bilmərik. Kamil müsəlman olmaq üçün, yenə də deyirəm, namaz qılmaq yetmir. Oruç tutmaq tək yetmir bizim halımıza. Əmirul Müminin eşitmişsiniz bu hədisi, nə çox namaz qılan olacaq, onlara elə bir əyilib durmaq qalacaq. O da namaz qılırdı, amma mükafatı nədir? Əyilib durmaq. Gərək onu yaşayasan öz həyatında. İslam'a daxil olub, İslam'ı öz həyatında tətbiq edəsin. Ayənin sonunda ki, deyir ki, və la təttəbi'u xutuvati şeytan, bu yeri də izah edin, qısa söhbətimi tamamlayıram. Xutuvati şeytan, şeytanın yəni addımların izi ilə getmir, tabi olmuyor. Şeytan bəzən elə izlər qoyur, insan bilərəkdən və ya bilməyərəkdən o izi gedir. Bəzən elə çətin anında sənin üçün izlər qoyacaq. Necə görürsünüz o qarın o ən çətin dönəmi vaxtında gücün çatmır, biri sənin üçün iz qoyur, məcbursan o izi getməyə ki, yorulmayasan və ya taqətdən düşməyəsən. İnsan üçün də bəzən şeytan insanın çətin anında izlər buraxır, izlər qoyur ki, insan bilmədən və ya bilərəkdən özünü məcbur bilib sanki bunun xilas yolu yalnız bu yolu getməkdir, o yolu addımlamağa məcbur olur. Və ya özünü məcbur edir. Və ya bəzən boşluq edir, rahatlıqla o yolu getmiş olur. Hansıdır? Xutuvati şeytan, bir iş bugün eləməlisən, sabah edəcəyim, deyirsən. Bax, bunlar yavaş-yavaş o izlərdir. Namaz vaxtıdır, sübh vaxtıdır, azan çalır, azan eşidilir, birazdan qılacağım. Bax, o bir addımdır artıq, xutuvati şeytan. Həc qılmalısan, getməlisən, qılacağım, gedəcəyim. Nə bilim, deyirsən namaz qıl, qılacağım. Müxtəlif bəhanələr tutmağın, həmən şeylər xutuvati şeytandır, şeytanın addımlarıdır. Bəzən bilmədən biz o addımları getmiş olur. Otur. Mümin, kamil müsəlman, Allah Teala o ayədəki buyurur, ya eyyuhəllezine amenu, ey iman gətirənlər, udxulu, daxil olun, fissilmi kaffə, kamil İslam'a daxil olun, yəni kamil müsəlman olun. Yəni əməlinizlə öz imanınızı vəhdət şəklində özünüzdə formalaşdırın. Tək namazı qılasan, hər şey edəsən, bu İslam deyil. Nə istəyirsən, əgər bir insan namaz qıla amma insanlara zülm edə, o namaz deyil. Onun mənəviyyatına heç bir xeyri olmaz. Bir insan namaz qılmıyor amma çox əxlaqlı, ədalətli ola, o ədalətində, o əxlaqında ona heç bir xeyri olmaz. Kamil müsəlman gərək bunların ikisini, misal olaraq bunu deyirəm. Bunun kimi çox misallar çəkir. Bunun ikisini gərək özündə vəhdət formasında yaradıb
həyatını yaşamış olsun. Allah yan verə öz izzət-i cəlalına. Allah Teala bizləri həqiqi mümin müsəlman bəndələrindən qərar versin. İlahi və Rəbbi, sənə and verir Peyğəmbər və Ali Peyğəmbər hörmətlə bizləri şeytanın izi ilə, yolu ilə gedən bəndələrdən qərar vermə. Bizləri ayıq sayıq müminlərdən qərar ver. Bizləri islah olunmuşlardan qərar ver. İlahi və Rəbbi, bizləri Peyğəmbər və onun əhli beytindən ayrı salma. Sənə and verir Peyğəmbər və Ali Peyğəmbər hörmətinə xəstələrimizə şifayı acil inayət elə. Məhbəsdə olan qardaşlarımızın qapılarını tezliklə aç, ailələrinə qovuşdur. İlahi və Rəbbi, vətən yolunda şəhid olanlarımızı qəriq rəhmət elə. İlahi və Rəbbi, əskər zabitlərimizi xəta bəladan qoru. Pərverdigar aləm ölkəmizin müstəqilliyini daimi elə. İlahi və Rəbbi, sənə and verir Peyğəmbər və Ali Peyğəmbər hörmətinə bir daha xalqımıza müharibə nəsib eləmə. İlahi və Rəbbi, cavanlarımızı ayıq sayıq olan cavanlardan qərar ver. İlahi və Rəbbi, bizləri, balalarımızı, cavanlarımızı Əmirul-Mumininin vilayətində sabit qədəm elə. İlahi və Rəbbi, nəslimizdən Ali Muhammedin düşməni qərar vermə. İlahi və Rəbbi, günahkarın duası qəbul olunmaz. Günahlarımızın üzərinə əfv qələm çək, dualarımızı qəbul edə. Bismillahirrahmanirrahim. İnna a'teynəkəl kəvsər. فصل لربك وانحر إن شانئك هو الأبتر صدق الله العلي العظيم